Azərbaycan Respublikasının xalq artisti Lətifə xanım Əliyeva telefon xəttindədir. Alo, salam, hər vaxtınız xeyir olsun, gözəl insan. Salam, qurban olum, mən səni çox istəyirəm. Can, can, nə gözəl, səsinizi eşitdim, çox sevindim. Ay Lətifə xanım, biz bəs xəbər aldıq, eşitmişik ki, səhətinizdə sizin problemlər yaranıb. Artık ya durmursunuz ayağa. Bu nə dərəcədə doğru xəbərdir? Bir də sizin nəyə ehtiyacınız var? Nə lazımdır? Bax valla, biz sizin qulluğunuzda hazırıq 24 saat. Buyurun. Ömrün uzun olsun. Sən hələ çoxdan başqa-başqa yerlərdə işləyəndə səni çox istəyirdim. Can, çox sağ olun. Heç nə, qurban olun. İşiniz gücünüz avan da olsun. Allah sizi bu bəladan xilas eləsin. Qurbanınızı, kanalınızı, ailenizi, balalarınızı xilas eləsin. Allah dünyanızı xilas eləsin. Çox sağ olun, çox sağ olun. Lətifə xanım, indi bax, belə var mı yeməyinizi, nə bilim, sizə qulluq eləyəm, nətərdir vəziyyət? İndi məndə burada qonşu qadın var, qəşəng bir dənə belə betsestradır. Həm tabadı var, gəlir iğnəmi qurur, xaric eləyirəm. Həm də mənə xorayı, indi bu saat xorayı pişirir mənim üçün. Bax, belə çinəm. İndi, Lətifə xanım, belə ayağa dura bilirsiniz, gəzə bilirsiniz? Yox, yox, yox. Mən mart ayının 8-də məni qəflətən elə bir qudar vuran kimi ayağım, sağ ayağım tutuldu tamamilə. Can, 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 can. Aparaq sizi xəstəxanaya. Yox, hələ biraz bu, qorxuram xəstəxanadan. Aha, hə. Aydındır, inşallah. Bax, sizin qulluğunuzdayıq. Nə qulluğunuz oldu, bizə zəng eləyin, xəbər verin. Çox xahiş edirik. Siz bizim... Səni də, sənin o mavi qızın, qəşən qızını da, işçilərini də, hamınıza minnətdarım, salamlayıram. Çox sağ olun, Allah sizi qorusun, Allah sizi qorusun. Siz bizim mədəniyyətimizə lazımlı insansınız. Allah sizə var eləsin, təşəkkür edirəm.